İyulun 13-də Yeni Azərbaycan Partiyasının mərkəzi aparatında Azərbaycan Respublikası Milli Məclisinə 2024-cü il sentyabrın 1-nə təyin edilmiş növbədən kənar seçkilərlə əlaqədar yapılan tədbirlər planına uyğun olaraq səsvermə gününədək seçki komissiyalarının iclaslarını müşahidə edəcək şəxslərin təlimatlandırılması məqsədi ilə müşavirə keçirilib. Təlim zamanı seçki prosesində müşahidəçilik institutunun rolu və əhəmiyyəti, müşahidə aparılması qaydaları, müşahidəçilərin hüquq və vəzifələri barədə ətraflı izahat və məlumat verilib. Daha sonra iştirakçıları maraqlandıran suallar cavablandırılıb. Müvafiq tapşırıq və tövsiyələr diqqətə çatdırılıb.